düzbucaq təpəsi müstəvi üzərindədir. Yəni bu düzbucaq təpəsidir. Belə bir düzbucaq üçbucaqdı, baxın, bu hipotenuzuna paralel alfa müstəvisi həqiqətən də bu C təpəsidirsə, C təpəsi müstəvi üzərindədir. Yəni AB tərəfin alfa müstəvisinə perpendikulyardır. Hipotenuzun müstəvidən bu fətiyumuz müstəviyə paraleldir deyə bu 2 sm-ni hər iki tərəfdə çəkə bilərsiz. Burada da çəkə bilərsiniz. Bunu biraz uzadaq belə. Burada da çəkə bilərsiz. Baxın, fərqi yoxdur onun. Bura da olur 2. Katetlərin bu müstəvi üzərindəki proyeksiyaları 3 və 4-dür. Demə bu bura demə 3-dür. AC katetinin proyeksiyası. Digər katetinin də proyeksiyası olsun 4. Deyir ki, 3 və 4 yox, 4 kökətdə 2. Bəli. Hipotenuzun uzunluğunu tapaq. Soldakı düzbucaqlı üçbucaqda deməli AC kvadratı bərabərdir 3^2-nin kvadratı, sağdakı düzbucaqlı üçbucaqda BC kvadratı bərabərdir 4 kökətdə 3-ün kvadratı / 2-nin kvadratı ilə də 36. Deməli AB kvadratı bu ikisinin kvadratları cəmidir. Yəni bunlar katetləridir. Kvadratları cəmi 49. Deməli AB olacaq 7. Və salam. Xəttli bucağı 75 olan ikizli bucaq. Bunlar əslində bu 200lü bucaqdan gedirsə söhbət. Yəni bu ikizli bucağın yan görünüşüdür. Yəni ikizli bucağın bax bu yan görünüşüdür. Sizə də yazmışam ki, unutmayın, bu yan görünüşdür. Yan görünüş olduğunu belə də göstərmək olar. Fikir verin. Çox yaxşı formada görəcəksiniz. fikir verin baxın görüm mən nə edəcəm. 200 dərəcə bax bu sərədə bax fikir verirsinizmi? Həqiqətən də bu iki üz arasındakı bucaq, elə bu qara xəttlə arasında ki bucaqdır. Siz bu tip misallarda yəni belə deyim ki, elə bu müstəvini çəkməyə hesablaya bilərsiniz. Deyir ki, xəttin uzunluğu 75 olan 200 dərəcənin daxilindəki nöqtədən bax bu, bu A nöqtəsindən Birinə qədər məsafə 4-dür. Yəni bu 4-dür. Tiləkin məsafə 8-dir. 4 8-dirsə, burada üstünə yazmışam, təsilmədim. 4 8. Bu düz xəttdən bucaq olar 30 dərəcə. 75 istəyirsə onda bura olar 45. Demə baxaq. 4 8. Deyək ki, ikinci üzə qədər məsafəni tap. Təbii ki, bura 8-dirsə, bura olacaq 4 kök 2. 45 45 üç bucaqdır. Yəni aşağıdakı düzbucaqlı üçbucağın bərabəryanlı düzbucaqlı vüzaq, üçbucaqdır. Bax belə. Aydındır, mə? 158-dən sonra keçsə 159-a. Deməli, düzbucağın üst uzağının düzbucaqlı təpəsindən onun hipotezuna paralel müstəvi keçirilmişdir. Deyək ki, Düzbucağın üstüsam düzbucaq təpəsindən onun müstəvisinə paralel bir müstəvi keçirilmişdir. Hipotenuzun müstəvidən məsafəsi 4. Katetlərin. Beləki sualın eynisidir, təskar sualdır. Yazacam yenə də. Bilə bir əbir müstəvidir. Bu bu sarəndə olan müstəvidir. Görürsünüzmü? Düzbucaq təpəsindən keçirlsə, düzbucaq təpəsi deməli müstəvi üzərindədir. Baxın. deyir ki, deyir ki, hipotenuzun müstəvidən məsafəsi 4-dür. Yəni hipotenuz müstəviyə paraleldirsə, bunu hər iki tərəfdə çəkə bilərik. Baxın bu bu şəkildə. Kadetlərin müstəvi üzərindəki proyeksiyaları. Proyeksiyaları isə 8 və 10-dur. Baxın bu proyeksiyası 8, bu proyeksiyası da deməli olacaq 10. Bax belə Hipotenuzun uzunluğunu tap. Bu a-dsa, bu b-dirsə, soldakı düzbucaqlı üçbucaqdan a² = 8-in kvadratı + 4-ün kvadratı, sağdakı düzbucaqlı üçbucaqdan isə b² = 10-un kvadratı + 4-ün kvadratı. Həmin o biz bu c-ni tapırıq. c² bərabərdir bu dörd dənənin kvadratları cəmi. Vəssal, bu bayaqki məsələnin neynisidir. Deyir ki, katetləri 12 və 16 olan ABC düzbucaqlı üçbucağın B və C iti bucaq təpələrindən uzunluğu 24 olan belə bir, demə düzbucaqlı üçbucaq çəkəyin. Demə B olacaq, katetləri 12 və 16-dır. Deyir ki, B və C iti bucaq təpələrindən e, BB1 və CC1 perpendikulyarı çəkilib. Bu perpendikulyarları bu şəkildə çəkəyin. Ya yəni, uzunluqları eynidir. Uzunluqları eynidir deyir. Bu bura 24'dür. Bura da 24'dür. A təpəsindən B1 cibirin orta nöqtəsinə çim məsafəni tap. Orta nöqtəyə çim məsafə baxaq görə bu hansı düzbucaqlı üçbucuğun tərəfidir. Şəkildə gördünüz bu O orta nöqtəsi. Bu da O1, o, O1 perpendikulyar olsun. Deməli bu şəkildə gördünüz bu ya yaşıl düzbucaqlı üçbucaq ki var. Bu yaşıl düzbucaqlı üçbucağın hipotenuzudur. Mən bu hipotenuzu tapıram. Demək belə çıxır ki 16 12 onda bu hipotenuz 20 olur. Hündürlüklər üzərində qurulduğu üçün bu xətlər bu üçbucaq. Demək katet 12 16 hipotenuz 20. Mən bu h-i tapa bilərəm. h = 12 * 16 / 20. Nə eləyəcəyəm bu? 9.6 Şəkildəki bu fiqur, fəzladakı fiqur, yəni BB1 sebirsə düzbucaqlı olduğu üçün, deməli bu OO1 tərəflərinə bərabərdir. Burada olur 24. Belə OO olsun. A nöqtəsindən orta nöqtəsinəki məsafəni tapıb bu düzbucaqlısağa Pifaqor teoremini tətbiq edirik. OO kvadratı bərabərdir 24-ün kvadratı. Çox üzr istəyirəm, burada səhv getdi. Bu median deyil axı biz bunu orta nöqtəyə çəkmişik. Orta nöqtəyə çəkdiyim üçün bu bu daha doğrusu hündürlük deyil, yəni bu, bu mediandır, baxın. Bura olacaq 10. 576 / 100 = 6.600. Yəni bura 26-dır. Və salam. 160-dan sonra keçək 161-ə. 161 nömrəli suala baxaq. Disjun MN üçbucaqının M təpəsindən onun müstəvisinə ME perpendikulyarı qaldırılmışdır. Həmişə bu bucağı axtarırsınızsa, tərəfə AB, X, Y bunlar deməyə ehtiyac yoxdur. Xyalı ədət seçin, 2 götürün məsələn. Bax deyir ki, M təpəsindən bu MNQ üçbucağında M təpəsindən perpendikulyar qaldırılıb. Bu ME perpendikulyar olsun. Demə nə tərəflər nə olur? MY = MN. Yəni bunlar hər hansına deyək 2, eyni uzunluq deyək də bunlara. Deyir ki, MNK və YNK. Sudamışdı, bu bunu belə çəksəyd daha yaxşı olar. Bir dəqiqə. Bir dəqiqə səbir olaq. Deyir ki, MY = MN. Bunu yazdık. MNK və ENK üçbucaq müstəviləri arasındakı ENK, bəli. Bu dərsə, bu demə dəsə, bu yaşıl müstəvilər arasındakı bucağı soruşur. Fikir verin. Biri EMK-dır, biri də MNK-dır. Biri də oturacağıdakı düzbucalı suçradır. Buların arasındakı bucaq dedikdə işte, Deməli, belə deyim də bu bu parçasını çəkirəm, bir də bu parçasını çəkirəm. Tibbi ki bu hündürlük tən bölən median eynidir. A şəklində 3/2. Bura olacaq kök altında 3, hündürlük də 2-dir. Fikir verin, bu düzbucaqlı üçbucaqdır, hündürlük qırmızı olandır. Bizdən bu alfa bucağını soruşur. Çünki bu 2 yaşlı üçbucaqlı müstəvilərə ikizli bucaq kimi baxanda 200 dərəcə bucaq hansı bucaqdır? Onların kəsişmə təlinə perpendikulyar olan iki parça arasındakı bucaqdır. Ona görə də sinüs alfa nəyə bərabərdir? Qarşı katetin bitişik e, qarşı katetin da dərəcəsi tangens alfa. Qarşı katetin bitişik katetə nisbəti. Alfa olacaq arctangens 2/3√3 C vəndir. Demə belə bir şeydir. 200 dərəcə bucaq belə çəkilir. Bu 200 dərəcə bucaqdır. bacaxəndə belə bir şeydir. Bu olsun deməli 200 dərəcə. Demə belə bir şeydir. Daxilində götürülmüş A nöqtəsini. Yəni bu dediyim kimi bu qara xətləri çəkə bilərsiniz də bu 200 dərəcə bucağın tilinə perpendikulyar xətlər. Bu göyülləri çəkməyə ehtiyac yoxdur amma sənədin sübutu şəkil budur da daxilində götürülmüş A nöqtəsindən üzlərə kimi məsafə 5-dir. İndi burada deyilir ki, 200°-lıq bucaq üzlərə çəkilmiş perpendikulyar, hə, üzlərə çəkilmiş perpendikulyarlar arasındakı bucaq demə nə qədərdir? 120-dir. 120 ilə 120 həmin bu qırmızı rəngli bucaq uyğun tərəfləri perpendikulyarlar bucağı oldu üçün bura olacaq 60. A nöqtəsindən Deməli, üçüzlü bucağın tilinə qədər olan məsafəni soruşur. Bu bura 30lu 30 dərəcənin qarşısının kateti bütünün yarısıdır. Yəni bu toplu sualdır, test toplusunda da var bu sual. Belə bir sualdır. Təzədə verilmiş nöqtədən kəsişən iki müstəvinin üzlərinə qədər məsafə. Ya bu da həmin şəkil olduğu üçün mən bunu hazır qoymuşam. Deməli baxaq. Bəli. İki kəsişən müstəvidə nöqtəni götürdüm. Düzlərinə qədər məsafə 3-3dür. Tilə kin məsafə